Qarabağ Çempionlar Liqasının qrupunda ev oyunlarını Bakı Olimpiya Stadionunda keçirəcəyi dəqiqləşib. Ağdam klubunun rəsmi Facebook səhifəsinə istinadən yaydığı xəbərə görə, azarkeşlərin çoxluğunu nəzərə alan klub ev oyunlarını daha çox azarkeş tutumuna malik olan stadionda, Bakı Olimpiya Stadionunda keçirməklə bağlı UEFA-ya müraciətinə cavab gəlib. Qitənin Ali Futbol Qurumu Qarabağın bu müraciətini təsdiqləyib. Beləliklə, Ağdam təmsilçisi sentyabrın 27-ci Çempionlar Liqasının qrup mərhələsində Romaya qarşı ev oyununu Bakı Olimpiya Stadionunda qəbul edəcək. Maç Bakı vaxtı ilə saat 20:00-da başlayacaq. Chelsea və Atletico ilə ev görüşləri də bu stadionda keçiriləcək. Xatırladaq ki, Olimpiya Stadionunun azarkeş tutumu 68.500 nəfərlikdir. Orxan Şirinli, Şot TV. Jungle.